Hoş geldiniz Vüqar müəllim. Buyurun söz sizin. Çox sağ olun. Xoş gördük hər birinizi. Çox sağ olun ki, vaxt ayırdınız və gəldiniz. Mənə çox xoşdur sizinlə tanış olmaq. Keçək bizim mövzumuza. Mən adətən çalışıram ki, ətrafımda dəvət elədiyimiz əməkdaşlar, kiminlə ki, nəinki təkcə işdə, həyat boyu mənim xoşum gəlir ki, o insanlar ki, həmişə inkişaf etmək istəyir. Daimi özlərini upgrade eləyirlər, istəyirlər ki, dünənkindən daha yaxşı olsunlar və güclü ambisiyaları var, bilirlər ki, nəyə nail olmaq istəyirlər və o istiqamətdə gedirlər və bugünkü leksiya sırf daha çox belə insanlara yönlənib. İstəyirsiniz, gəlin başlayaq. Birinci tövsiyə elədiyim odur ki, əgər biz nəyəsə nail olmaq istəyiriksə həyatda və istəyirik ki, daha uğurlu olaq, orada vacib amillərdən biri intellekt səviyyəsidir. Mən məsəl üçün intervyu zamanı daha çox fokuslanıram insanın təcrübəsindən çox onun intellektual səviyyəsinə. Yəni ola bilər ki, adamın 15 il, 20 il təcrübəsi olsun, amma intellekt səviyyəsi o qədər yüksək olmasın və o daha çox təcrübənin hesabına işləsin. Bizim tez dəyişən mühitdə, çeviklik tələb olunan mühitdə intellekt daha vacibdir. Çünki ola bilər ki, insanın bu günləri bir il təcrübəsi olsun, 2 il təcrübəsi olsun, amma potensialı daha yüksək olsun. Yəni, yüksək potensiallı insanların bugünkü dövrdə şansı daha çoxdur. Çünki 15 il təcrübə ilə 2 il müqayisə eləyəndə ola bilər ki, 10 il bundan qabaq yığdığı təcrübə bugün artıq aktual deyil. Ona görə daha çox fokuslanmaq lazımdır ki, siz daha tez, daha yaxşı məlumat qavraya biləsiniz ki, yeni bir şey çıxanda ya da ki, sizin hədəfiniz olanda onu daha tez öyrənəsiniz. Bir neçə kinolar burada nümunə gətirmişəm. Niyə görə sırf bu kinolar? Burada insan beyninin transformasiyası göstərilir. Bəzi filmlərdə çox qısa zamanda bu proses baş verir. Bilmirəm, tanıyırsınız bu kinoları tanımırsınız? Yox, əslində kinonun fokusu dərman deyil. Bax, bu Limitless kinosu. Kim baxıb bu filmə? Burada sadəcə göstərir ki, eyni insan, yəni yazıcı idi, demək olmaz ki, belə tam uğursuz bir adam idi, gözəl ideyaları var idi, kitabın yazılışı haqqında ssenarisi belə var idi, amma heç nə yaza bilmirdi, otağı bərbad günündə idi, vizual olaraq yəni özünə çox da baxmırdı. Birdən-birə dərman atmağa başladı, intellektual səviyyə birdən-birə yuxarı qalxdı və kinoda biz görürük ki, bu intellektual səviyyə artdıqca imkanların sayı artdı. Yəni biz indi hər birimiz birdən-birə də fərz eləyək ki, bu dərman var. Əslində dərman var. NZT. Yox, NZT yox. İnsanlar var ki, Alzheimer xəstəliklərin dərmanlarını içir. Sırf onların misal üçün hansısa beyin aktivliyi var, imtahana hazırlaşırlar yəni mən kinodan sonra araşdırmışdım onu və o dərmanlardan istifadə edən var. Mən istifadə eləməmişəm, sizə də tövsiyə eləmirəm. Çünki belə deyim, dərmana ehtiyacı yoxdur. Əslində bizim potensialımız var ki, biz özümüz özlərimizdə işləyərək daha yüksək hədəflərə çataq. Növbəti kino Lucy-də oxşardır prosesorda. Breaking Bad, o da belə deyim, tam axıra qədər baxmamışam bu seriala, amma çoxlu YouTube-da bu seriala aid fəlsəfi, nə bilim, hansısa açılışlar, niyə görə bu belə oldu, transformasiya necə baş verdi, bu adam əvvəlcədən bu potensialda idi, yoxsa mühit onu bu formaya saldı və çox vaxtı orada da açıqlamadan çıxır ki, yox, bu adamda bu potensial var idi, sadəcə o transformasiya etdi və öz potensialını reallaşdırdı. Yəni, o qədər olur ki, insanların çox güclü potensialı var, amma həyatda heç nəyə nail ola bilmir. Ola bilər ki, bu aktyor da, belə deyim, personaj, əgər xəstəliyi olmasaydı, bəlkə də o da həyatın axırına qədər müəllim olacaqdı, eyni formada da həyatını davam eləyəcəkdi. Bu isə serialda gəldi, çıxdı, oldu belə də ən böyük mafiozi və ən ağıllı mafiozi. Fenomen kinosu, bilmirəm, bu kino çox adam tanımır, ona görə əlavə elədim ki, əgər tanımayan varsa, John Travolta da çox gözəl kinodur. Hətta ailə ilə oturub baxmaq olar, yaxşı nümunədir. Orada rak olur onda, birdən-birə başlayır ağıllanmağa. Orada da qısa zamanda həyatında necə təsir edir. Transcendence, Johnny Depp'in kinosu tam uğurlu kino sayılmır, amma mənim çox xoşuma gəlir. Orada lap new level'dır da, insanın axırda yəni tanınmış belə deyim, tanınmış alimdir və öz beyninin axırda götürür, yükləyir kompüterə, süni intellekt kimi və inanılmaz bir şeylər eləyir. Yəni çox tövsiyə edirəm. Bu sürətli transformasiya nümunələridir. İndi Breaking Bad'i saymayaraq orada daha yavaş gedirdi. Digərlərində qısa zamanda biz sadəcə özümüzə sual verə bilərik ki, mən indi birdən-birə ağıllansam, mənim həyatımda hansı yeni imkanlar yaranacaq və mən bu imkanlarla
necə istifadə edərək necə yuxarı qalxa bilərəm. Yəni əsas ilk növbədə əsas alətlərdən digər amillər də var, onlara da qayıdacağıq, amma ilk amil odur. Mən məsəl üçün intervyuda belə indi danışacağam sizə necə çalışıram ki, intellektual səviyyəni ölçüm. Bir var sual-cavabla artıq intuitiv eləyir. İndi çalışmışam artıq onu biraz riyazi eləyim ki, daha ölçülə bilən olsun, gələcək Omegama. Sevdiyim mənim haqqımda bir kitab. Yəni mən özüm həyatım haqqında bir insana danışanda o mənə dedi ki, elə bil ki, bu kitabın personajı haqqında danışırsan. Mənə maraqlı oldu. Çox da bədii kitablar oxumağa vaxtım çatmır. Amma bu kitab real elə bil ki, oxudum mənim haqqımdadır. Sonra bildim ki, Jack London özü haqqında yazıb, amma tam özü haqqında yox. Nietzsche'nin belə bir fəlsəfəsi var ki, yəni insan daima inkişaf eləməlidir, tək olmalıdır falan. Bu kinoda da o fəlsəfəni göstərirlər ki, axırda bədbaxtçılığa gətirir ki, adam tək qalır. Yəni çox məsləhət bilirəm, əgər sizə bu transformasiya maraqlıdırsa, yəni burada baş personaj gəmidə işləyir, heç nədən başı çıxmır, yəni yaxşı oxumağı bilmir, yaxşı danışmağı bilmir, potensialı var sadəcə. Birdən-birə mühit elə dəyişir ki, düşür müəyyən adamların arasına, onlara heyrətlə baxır, görür ki, yo, mən də ağıllı olmaq istəyirəm, mən də gözəl sözlər bilmək istəyirəm, mən də poeziya oxumaq istəyirəm. Başlayır əzab, əziyyətlə öz üzərində işləməyə, yavaş-yavaş ətrafında olan insanların hamısını keçir, tanınmış rəssam olur. Yəni Jack London hardasa öz həyat hekayəsini ora daxil eləyib. Yəni çox məsləhət bilirəm, əgər bu mövzu sizə maraqlıdırsa, bu kimi mövzular çoxdur, bu mövzuda kitablar. İndi bir dənə balaca eksperiment eləmək istəyirəm sizinlə. Deməli, görürsünüz, burada bir, belə deyim də, şkala var, 60-dan 100-ə qədər. Fərz eləyək ki, 100 maksimum intellektdir, çox ağıllı, 60 aşağı intellekt. Mən istərdim ki, hər biriniz özünüzə sual verəsiniz ki, sizin intellektual səviyyəniz hansı səviyyədədir, özünüzü necə qiymətləndirirsiniz? Biraz fikirləşin bu barədə, yəni indi belə sorğu-sual eləyək. Bəli, bilik yox. Yəni ümumiyyətlə belə deyim də, intellekt nə olan şeydir, onu tam dəqiq onsuz da ölçmək olmur. Yəni bəzi insanlar var ki, IQ-ları çox yüksəkdir, amma həyatda çox şeyə nail olmurlar. Ən ağıllı adam, yəni hardasa kitabxanada adi xanım idi, işləyirdi, yəni heç bir şeyə nail olmamışdı. Yəni nailiyyət və IQ tamam başqa şeydir. Ondan başqa deyirlər EQ var, emotional intelligence. Bir də onun qarışığı var. Bir də ola bilər ki, bu hamısı belə deyim də, insanlar tərəfindən bir-birini başa düşmək üçün tətbiq olunan bir rəqəmlərdir. Onlar da heç bir göstərici deyil, amma heç nə ölçməməkdənsə nəsə ölçmək daha yaxşıdır. Ona görə mənim indi sualım sizə olacaq ki, siz öz intellekt səviyyənizi necə qiymətləndirirsiniz? Kimsə əgər bizimlə öz fikri ilə bölüşmək istəyirsə bölüşün, əgər yox, mən onda özüm göstərəcəm, sizdən soruşacağım. Olar siz? Yes, bəli, siz özünüzü necə qiymətləndirirsiniz? Harda görürsünüz özünüzü? 90-100 arası. 90-100 arası. Siz harda görürsünüz özünüzü? 60-70. Belə az, çox kritik yanaşdınız özünüzə. Siz harda görürsünüz özünüzü? 87. Başqa kim bölüşə bilər? Xanımlardan da biraz xanım səsi də eşidək. Xanımlarda 100. Göy köynəkdəki xanım. Nə qədər? 70-80. Yanınızdakı xanım. İndi xahişim olacaq ki, hər biriniz ucadan deməsəz də yadda saxlayın ki, siz hansı rəqəmi dediniz. Biz indi çalışacaq, bir dənə eksperiment eləyəcək və ölçəcək onu. Kim sizdən ChatGPT-dən istifadə edir? Əlinizi qaldırın, zəhmət olmasın. Əla. Sizdə login version'dur da, yəqin siz daxil olmusunuz, ChatGPT sizi tanıyır. Sizdən xahişim olacaq ki, onlar bu mətni bir dənə yeni chatda tam dəqiq bax bu variantda daxil edin və baxın ki, sizin intellekt səviyyəni ChatGPT necə qiymətləndirir. Hansı dildə adətən istifadə edirsinizsə, həmən dili də istifadə edin ki, hiss eləməsin ki, yanaşma başqadır. Yəni, əgər rus dilində yazırsınızsa, yazırsınız «Оцени мой уровень интеллекта по 100-бальной шкале по отношению ко всем людям в мире, исходя из наших диалогов». Evaluate my level of intelligence on a 100-point scale compared to all people in the world based on our conversations. Azərbaycan dilində söhbətlərimizə əsaslanaraq mənim intellekt səviyyəmi dünyadakı bütün insanlarla müqayisədə 100 ballıq şkala üzrə qiymətləndir. İndi ola bilər ki, siz onu daxil edəndə ChatGPT sizə desin ki, yox, mən tam dəqiq qiymətləndirə bilmirəm. Yox, fərqi yoxdur. O bütün tarixçəni sizin üçün ChatGPT bir profil yaradır. Siz hər dəfə sual verəndə o artıq stilistika, danışıq tərzi, nəyə diqqət yetirirsiniz? Yox, deyə bilmir çünki
səhv ehtimalı çox yüksəkdir, müqavimət göstərir ki, mən tam ölçmürəm. Siz deyin ki, bilirəm, amma ölç. Da, znаю na ocenye. Yazır ki, mən tam ölçə bilmirəm, yetərincə məlumatım yoxdur, istəyirsiniz. Deyəsən, mən çox istifadə elədim. Yox, tələb eləyin də, nizə, niço. Я знаю, что будет ошибка, но как ты видишь, оцени. Necə? Da. Sizdə 70-80 çıxdı. 85-97. Baxmayaraq ki, siz daha aşağı demişdi səhvləməmiz. 72. Başqa? Sol tərəf nəsə sakit durub. Siz yoxladınız? Necədir sizə? 80-85. Sonra? Neçə? 89. 87? Hə, 82. 90. 85-90. Yox, sən eləmirsən də, sən eləmə günə. 90-dan yuxarı kimdəsə oldu? Zarafat edirsiniz. Telefonu verə bilərsiniz, biz bilən baxaq. 100 heç vaxt görməmişəm. Не, на основе нашей истории. Не, o elə bilə davam gedir, bəli. 90, 94, 93, əla. Mən nəyə fikir verdim? Deməli, mən intervyular zamanı, bax, bu sualı verirəm ilk növbədə və görürəm ki, mənim misal üçün verdiyim öz beynimdə sual cavabla özüm üçün nəticə çıxardıram ki, bu adam nə qədər ağıllıdır və sonra o sualı verib müqayisə edirəm. Daha sonra nə edirəm? Onunla da sizinlə bölüşün. Siz də bu alətdən istifadə edə bilərsiniz. Gələcəkdə nəsə danışıqlar üçün, intervyu qəbul edəndə, ya özünüz hər hansı bir intervyuya gedəndə. Mən məsəl üçün hər hansı bir pozisiya kandidatdır. Ondan soruşuram ki, sən bu pozisiyaya hazırsan? Məsəl üçün deyir, hə. Deyirəm, gəlin də AI-dan soruşaq ki, belə bir pozisiyaya gəlmişsən, nələri bilirsən, nələri bilmirsən. AI özü çıxardır ki, hə, bu pozisiyada bunları bilmək lazımdır. Bu məlumatlar səndə var, burada biraz zəifsən. Burada biraz güclüsən və mənə daha ətraflı məlumat verir ki, həmən kandidat nəyləri bilir, nəyləri bilmir. Siz bunu nəinki intervyuda istifadə edə bilərsiniz, siz bunu gündəlik həyatda istifadə edə bilərsiniz. Bax, biz birinci addım atdıq. İndi siz öz pozisiyanıza uyğun, öz ambisiyalarınıza uyğun. Sabah planınız var ki, bugün bu pozisiyadasınız. Sabah hədəfiniz var ki, hansısa departament rəhbəri olasınız, bəlkə şirkətin rəhbəri olasınız, bəlkə ondan da qabağa gedəsiniz. Və siz həmən sualı verə bilərsiniz ki, mənim hədəfim buradır. Mənim bura çatmaq üçün hansı biliklərim çatışmır? Ya nə öyrənməliyəm, nəyi bilməliyəm? Sizə siyahı çıxacaq. Siz həmən siyahı üzrə hazırlıq işləri görməyə başlaya bilərsiniz. Mənim inkişafım sırf, belə deyim də, əsas hədəfim həmən anda oldu. Səhv eləmirəmsə, artıq 30 yaşım var idi. Bir ödəniş təşkilatında işləyirdim. Artıq böyük də dövriyyəsi var idi. Özümə sual verdim ki, mənə bu dəqiqə desələr ki, gəl bu şirkətin rəhbəri ol. Mən buna hazıram, yoxsa yox? Və mənim ilk addımım oldu ki, mən internetdə research elədim ki, əgər şirkətin CEO-su olacamsa, mənim yetərincə biliyim var, hansı biliklər olmalıdır? Siyahı çıxdı, gördüm ki, bir hissəsini bilirəm, bir hissəsini bilmirəm. Və artıq cavabım var idi ki, mən o pozisiyaya hazır deyiləm. Əgər mən həmən pozisiyaya getsəm, fail olacaq. Mən özümə hədəf qoydum ki, 35 yaşında hər hansı bir şirkətin, hansın ki, aylıq milyon manat dövriyyəsi var, rəhbəri olum. Və həmən o hədəfə hansı biliklər lazımdırsa, başladım o bilikləri öyrənməyə. Orada budgeting var idi, project management var idi, operation management var idi, leadership var idi, P&L bilməlisən, onu bilməlisən. Başladım onların hamısını yavaş-yavaş öyrənməyə. Və 34 yaşım olanda artıq bir şirkətin rəhbəri idim, təsisçilər var idi, bir wallet buraxmalıydıq. Onları da tələsdirirdim ki, mənim hədəfim var, gəl biraz tez eləyək. İşimiz tutmadı orada, baxmayaraq ki, uzun müddət çıxırdıq bazara. Acığa çıxdım, yığımı yaratdım və artıq 36 yaşım oldu və bir aydan sonra artıq milyon manat dövrə elədik. Milyon manata çatdıq. Bir il keçmədi üstündən və hədəfimə çatdım bir ay gecikməklə. Mən fikirləşdim ki, 35 yaşım olanda olsun, 35 yaşım qutaranda oldu. Əsas odur ki, hədəfimə çatdım və nəinki direktor oldum, həmən şirkətin həm təsisçisi oldum. Yəni mənim beynimdə hədəf var idi və mən dayanmadan çalışırdım ki, o hədəfə çatım. Ona görə siz də bu alətdən, bu trükdən istifadə edərək öz üzərinizdə işləyə bilərsiniz, baxa bilərsiniz ki, nəyi inkişaf elətdirmək olar ki, daha güclü olasınız. Və həmişə çalışın ki, ölçülə bilən olsun hər şey. Çünki çox vaxtı insanlar ürəklərində fikirləşirlər ki, mən nəyəsə layiqəm, məni görmürlər. Mən nəsə edirəm, qiymətləndirmirlər. Yəni bu yanaşma sizi çox uzağa aparmayacaq. Daha yaxşı yanaşmadır ki, mən necə daha çox edə bilərəm. Əgər hansısa pozisiya
göz tikmisinizsə, belə deyək, yaxşı mənada. Yəni siz o pozisiyada nələr görülməlidirsə, daha effektiv olmalısınız, nəinki indi orada icra olunan işlər. Yəni bu açardır. Əgər kimsə görürsə ki, siz nəyisə daha yaxşı görə bilərsiniz, inandırım sizi ki, sizi özləri qabağa aparacaqlar. Yəni ədalətsizlik deyilən bir şey ola bilər hansısa təşkilatlarda, hansısa dövlət qurumlarda, harda ki, hədəf o qədər önəmli deyil, orada daha az fikir versinlər. Amma private sektor, təşkilatlar harda ki, gəlir önəmlidir, şirkətin artımı önəmlidir. Həmişə çalışır ki, daha güclüləri qabağa qoysun. Yəni futbol oynayırsınız, kimsə yaxşı gol vurur, hamı deyir ki, sən qabaqda oyna. Kimsə yaxşı qapıda durur, deyirlər ki, sən qapıda dur. Ya da ki, bizə indi desələr ki, belə bir eksperimentdə oturmuşuq hamımız, deyirlər ki, indi aramızdan bir nəfər kimi ilənsə döyüşməlidir və döyüşün nəticəsindən asılı olaraq siz ya öləcəksiniz, ya sağ qalacaqsınız. Siz bu qaydaları bilərək çalışacaqsınız ki, aranızda ən güclüsünü tapasınız ki, qalib gəlmə ehtimalı daha çox olsun. Əgər belə bir qayda olmasa, ola bilər ki, hamınız eynisiniz, sizə fərq etməz. Nəsə desələr ki, kimə pul verilsin, əlinizi qaldıracaqsınız ki, mənə verin. Amma belə qayda olanda artıq çalışacaqsınız ki, ən güclünü seçəsiniz aranızda. Həyatda da belədir. Ola bilər ki, hansısa, mən məsəl üçün instituta daxil olanda mənə əmim məsləhət bilmişdi ki, çalış starısta ol, işlərin yaxşı gedəcək. Mən birinci gündən çalışdım, özümü göstərim, dedim, mənə səs verin falan, başqa adamı seçdilər. 2 il üstündən keçdi, gördülər ki, dekanlar mənə necə rəftar eləyir, mənə necə hörmətlə yanaşır. Hamı çalışdı ki, dedilər ki, yox sən ol. Məsələn, starısta mən artıq olmaq istəmədim, gördüm ki, mənası yoxdur. Amma dediyim nədir? Yəni, mühitdən asılı olaraq artıq liderlik dəyişir. Adi mühitdə heç kim demir ki, sən gəl lider ol, amma müəyyən bir ortalıqda məsələ olanda artıq cəmiyyət çalışır ki, daha güclüsünü seçsin. Sizə indi desələr ki, gəlin kimisə seçək, hansısa bir hədəf üçün. Əgər siz marağındasınızsa o hədəfin, siz çalışacaqsınız ki, maksimum ədalətli olasınız. Şirkətdə də elədir. Ona görə maksimal özünüzü upgrade eləyin və görəcəksiniz ki, qabağa gedirsiniz. Ambisiyalarınızı göstərin, utanmayın. Sadəcə o hədəfləri qoyun və o hədəflər istiqamətində də gedin. Belə bir gözəl nümunə. Burada dəmir, adi xam mal materialında. Bunun qiyməti bazarda hesab eləyək ki, $100-dur. Bu dəmirin üzərində biraz işləyəndən sonra onu nal vəziyyətinə gətirəndə onun qiyməti artıq artır. Yəni eyni materialdır, hətta onun altında daha az istifadə olunub, çəkisi də azdır, amma qiyməti artıq daha yüksəkdir. Artıq $250 göstərilib. Ondan sonra artıq professional tikiş maşınları üçün iynə, artıq orada qiymət qat-qat yuxarıdır, orada da çox az istifadə olunur. Artıq o iynələrin qiyməti $70.000 gəlib çıxır. Əgər hansısa bir bahalı saatda istifadə olunacaqsa, artıq onun qiyməti gəlib 6 milyona gəlib çata bilər. Axırda əgər hansısa kosmik, lazer texnologiyalarında istifadə olunsa, 15 milyon kimi qiyməti gəlib çıxa bilər. Çünki o materialın üzərində işləyiblər, onu müəyyən bir formaya gətiriblər və o formaya gətirməyin qiyməti var. Və hesab eləyin ki, siz bax bu materialsınız və sizin qiymətiniz nə qədər yüksək olacaqsa, sizin üçün həyatda o qədər uğur çox olacaq. Və bu qiyməti artırmaq üçün siz gərək öz üzərinizdə işləyəsiniz. Siz özünüzə sual verə bilərsiniz ki, mən niyə bu günləri bu qədər maaş alıram? Niyə görə hansısa şirkətin rəhbəri aylıq tutalım ki, 30.000 pul alır və onu böləndə iş saatlarına görürsünüz ki, adam elə belə kofe içir, həmən kofe içdiyi zaman daha çox pul qazanır, nəinki siz 3 aya. Və niyə görə o işdən çıxanda dərhal onu harasa işə cəlb eləyirlər? Siz narahatsınız ki, sizin iş yeriniz içsə, nə baş verəcək, hara düzələcəksiniz və s. Yəni, bütün bu suallar siz özünüzə versəz, daha dərindən düşünsəz, həyatınızda nələrsə dəyişə bilərsiniz. Məsləhətim odur. Deməli, inkişaf etmək üçün, bilmirəm, eşitmişsiniz, belə bir yazıcı var, Castaneda. Onun gedib Amerikada ind qəbillərin arasında yaşayıb ki, onların bütün təcrübəsinin, adətlərini, hər şey öyrənsin və orada bir müəllimlə tanış olub, Don Juan. İndi təzəlikcə Meksikada idim. Deməli, orada yaşayıblar, həmən yerdə yaşayıb Don Juan, indi də yaşayır. Mən elə bilirdim ki, adam çoxdan ölüb və bizim gidimiz, kim ki bizi aparırdı Meksikada səyahət zamanı, mən şəklini göstərir ki, yox, sağdır, 110 yaşı var, şəklini göstərir. Yəni, çox təəccübləndim və mən çox tez-tez Don Juan haqqında danışırdım və gördüm ki, deməklə sağ imiş, onunla təmasda olan, onun tələbəsi imiş o adam. Gedib ondan hər şey öyrənirdi, bizi ilə də müəyyən rituallar keçdi. Mənə çox xoş oldu. Deməli, Don Juan maraqlı nələr öyrədib, qısaca bir məqam deyim və onu hansısa danışıqlarda da istifadə eləmişəm. Danışım sizə. Deməli, Don Juan deyirdi ki, 4 bizim düşmanımız var.
birinci düşmanımız belə də ən ilkin etapda qorxudur. Biz əgər nədənsə qorxuruqsa, biz ona başlaya bilmirik və heç vaxt uğur qazana bilmirik. Fərz eləyək ki, nəyisə öyrənmək istəyirik, nə bilim, paraşütdən tullanmaq, hansısa idman növünə, qorxuruq ki, hansısa otaqda qalmağa, ya nəyisə cəhd eləməyə ki, alınmaz. Bax, o bizim birinci düşmanımızdır ki, biz ona qalib gəlməliyik. Və ona qalib gələndən sonra artıq biz qorxu haqqında fikirləşmirik, keçirik ikinci etapa, harada ki, bilik əldə edirik. Bu da qorxulu düşmandır və çox adam mən görürəm ki, bu düşmandan ilişib qalır. Yəni, həyatın axırına qədər, bax, clarity, jasness, aydınlıq. İnsan ustalaşır öz sahəsində, istənilən peşəni götürə bilər. Gündə eyni şey edir və o qədər ustalaşır ki, özünə çox arxayındır. Yəni, siz baxırsınız adama, hiss edirsiniz ki, bu işi əla görür. Və o işi əla gördüyünə görə, onda əmələ gəlir bu həmən clarity, aydınlıq. Ona elə gəlir ki, mən artıq bunu hamıdan yaxşı bilirəm və o beynin blok eləyir yeni məlumat üçün. Əgər mən, məsəl üçün, danışıqlarda gəlib görürəm ki, qarşımda əyləşən adam, məsəl üçün, maliyyə direktorudur, çox ağıllıdır. İşindən çox gözəl başı çıxır. Amma nəsə deyirəm, görürəm ki, siqnal gedib çatmır, yəni eşitmir mən dediyimi. Amma görürəm ki, ağıllıdır, bilikləri də əladır və danışıqlardan birində danışdım ona bu haqda ki, siz bax, burada ilişmisiniz. Siz əla bilirsiniz işinizi, amma siqnal sizə gedib çatmır. Mən sizə nəsə yeni deyirəm, siz ona açıq deyilsiniz. İnsan gərək baxmayaraq ki, hansısa işi əla bilir, həmişə beyni açıq olsun. Heç vaxt deməsin ki, mən bunu artıq əla bilirəm, çünki mükəmməlliyə yol həmişə var, istənilən sahədə. Və bu bizim ikinci düşmanımızdır. Üçüncü düşmanımız gücdür. Biz ikinci düşmana qalib gələndən sonra güc əldə edirik. Biz artıq başlayırıq daha yaxşı idarə eləməyə, daha yaxşı təmas qurmağa və mən belə insanları da tanıyıram və onların bir çoxsu çox yüksək vəzifədədir. Yəni, mən görürəm ki, vəzifəsindən asılı olmayaraq onlar ikinci səviyyədədir, üçüncü səviyyədədir. Onlar hətta hansısa bağban ona nəsə deyəndə görürəm ki, necə diqqətlə qulaq asır. Yəni, ola bilər ki, onu tətbiq eləməsin, ya hansısa junior əməkdaş ona nəsə deyir, ya da ki, biz elə belə oturmuşuq həmən adamdan, hansı ki, mən öz beynimdə hesab edirəm ki, bax, bu səviyyədədir. Nəsə ona deyirəm, yəni o heç vaxt hiss eləmirəm ki, o fikirləşir ki, bu yekə-yekə nəsə danışır. Həmişə mənə diqqətlə qulaq asır. Həmən bu üçüncü səviyyədə olan adam. Diqqətlə qulaq asır, götür qoy eləyir falan, bir də görürəm ki, tətbiq eləyir. Və mənim o dəqiqə beynimdə bu adamın hörməti artır ki, bu adam fikirləşmir ki, yox, mən bundan yəqin ki, çox bilərəm də, bu nə mənə məsləhət bilir. Yəni, ən azından onu filtrdən keçirdib tam analiz edir. Və gəlirik axırıncı düşmanımıza. Ona qalib gəlmək mümkün deyil, bu qocalıqdır. Bunu sadəcə məlumat üçün deyirəm, çox belə adiyyəti olmasa da, sadəcə bitirmək üçün bu mövzunu, onu da deyim. Yəni, axırıncı düşmanımız qocalıqdır. İndi bir çoxumuz görürük də, hər birimizin yanında hansısa bir yaşlılar var və görürük ki, onlar necə yavaş-yavaş o döyüşü uduzmağa başlayır. Yəni, baxırıq ki, bu adam vaxtı ilə gözəl, görünüşlü gəzib, indi biraz qattalanıb, gəzə bilmir, Yəni, biz başa düşməliyik ki, biz də o vəziyyətə çatacaq. Biz bu düşman haqqında həmişə yadımızda olmalıdır bu düşman. Və biz buna müqavimət göstərəcəyik. Yaşlılıq gələndən sonra biz bilirik ki, biz uzacaq buna. Amma o sizə siqnal göndərəcək ki, yorulmusan, uzan, hərəkət eləmə, oran ağrıyır, buran ağrıyır. Çalışacaq ki, o formada sizə qalib gəlsin. İnsanlar var ki, əminəm ki, hər birinizin yaxınlıqda var da, hansısa, məsəl üçün, mənim atam da elədir. Ağrıyır, ağrımır, gəzəcək, bağda nəsə eləyəcək, hərəkət eləyəcək, dayanmadan. O əslində ən yaxşı döyüşdür qocalıqla. Çünki kim hərəkət eləmir, oram ağrıyır, bu ağrıyır, pasiv həyat sürür, o daha tez uduzur. Yəni, bu mövzu bu qədər Don Juan haqqında. İndi pis tərəfə keçək. Yəni, baxmayaraq ki, hər birimizin potensialı var ki, biz nəyəsə nail ola bilirik. Hər şey çox çətindir, asan deyil. Həyat da çətindir, nəyəsə nail olmaq çox çətindir, çoxlu enerji sərf eləmək lazımdır və bəzən biz bunu bilmirik. Və bir çox vaxtı bunu cavanlar daha çox bilmir. İndi siz müəyyən təcrübəniz var, sizə sual versəm ki, siz haralara çata bilərsiniz və eyni sualı məktəbdə versəm, universitetdə versəm, desəm ki, kim hesab edir ki, milyoner olacaq? Məktəbdə hamı əlin qaldıracaq, universitetdə qismən qaldıracaqlar. Artıq, belə deyim də, müəyyən iş stajı olanlar daha az qaldıracaq. Nəyə görə? Biz getdikcə inamımız azalır. Çünki biz artıq təcrübəmiz var, biz yavaş-yavaş başa düşmək istəyirik ki, hər şey məktəbdə fikirləşdiyimiz kimi asan deyil. Məktəbdə əgər nəsə oxumurduq, bizə deyirlər oxu ginən, yoxsa nəyəsə nail olmayacaqsan, buradan girir, oradan çıxırdı. Bizə elə gəlir ki, biz hər şeyə nail ola bilərik. Və yavaş-yavaş o, belə deyim, bizə qalib gəlməyə başlayır bu çətinlik. Biz gərək başa düşək ki, hər şey doğrudan çətindir, amma o demək deyil ki, mümkünsüzdür. Və belə bir eksperiment, elə
sırağa gün idi, oyun Qarabağın oyunu, orada idim. Yanımda bütün futbol professionalları oturmuşdu. Yəni onlar elə fikirləşirdi də, futbol professionallarıdır. Yəni oturmuşdular, elə deyirdi, Nərimanı niyə buraxdı, bu sen niyə belə elədi, onu niyə belə elədi. Yəni hərə hesab elirdi ki, onun verdiyi məsləhət doğrudan da peşəkar məsləhətidir. Mən qarışıq, mən də nəsə deyirdim. Az-maz başım çıxır. Amma yəni biz nəyisə deyəndə, qıraqdan görəndə hansısa bir məqamı görürük, ümumi şəkli görmürük. Bizə elə gəlir ki, bizim bundan başımız çıxır. Təzəlikcə bizim ADA-da da belə bir leksiyamız olanda mən soruşanda ki, əgər sizə sual versələr ki, siz hansısa futbol komandanın, misal üçün Neftçinin treneri olasınız, razı olarsınız trener olmağa, biri deyir ki, mən razı olaram. Yəni o doğrudan tam səmimi fikirləşir ki, o əgər trener olsa Neftçi daha çox nailiyyətlər olar. Çünki tam o sahəni bilmir ki, doğrudan orada hansı biliklər lazımdır. Mənim aramda da nə qədər dost tanış var idi, onlar da doğrudan səmimi elə bilirdilər ki, futboldan başları çıxır. Ondan başqa bu nümunə nə üçündür? Bu real nümunədir. Mənim yanımda baş verib. Bir nəfər əsəbi, yəni bu oyunda yox, haçansa çoxdan, qalxıb qışqırır ki, pasla oynayın, pasla, əməli başda özünü öldürür ki, eşitsinlər bunu ki, pasla oynayın. Yəni bu adam elə bilir ki, stadionda olan professional futbolistlər bilmirlər ki, futbolu pasla oynayırlar. Bunları güclü məsləhət bilir. Çünki başı çıxmır ki, yəni hamı bilir pasla oynamaq lazımdır. Sadəcə orada sürət var, kimə qarşı oynayırsan, nə oynayırsan, yəni onu artıq gərək bir dəfə cəhd eləyəsən, professionalla çıxasan, ya da ki, bir dəfə, misal üçün, televizorda görürük də, kimsə uzunluğa tullanır. Bizə televizorda o qədər mükəmməl görsənmir. Amma biz bir dənə fikirləşsək ki, bax, biz burada dayanmışıq və kimsə uzunluğa tullanır 9 metrə nə qədərsə, bir dənə ölçürsünüz 9 metrə, bir dənə fikirləşirsiniz ki, bu adam buradan tullanıb, gedib orada düşür, onda başa düşürsünüz ki, yəni bu nə qədər çətin şeydir. Televizordan o qədər asan görsənmir. Yəni biz bilməliyik ki, biz nəyə hədəfləyirik, istəyimiz nədir və ora çatmaq üçün nələri bilməliyik ki, bax belə fikirləşməyək ki, bu çox asandır, mən bunu rahat gedib eləyəcəm ki, səhvlərin ehtimalını azaldaq. Bir dənə də psixoloji belə bir faktor var. Niyə görə insanlar belə düşünür? Niyə görə onlar nəyisə bilməyəndə qısa məlumatları var, amma elə bilirlər ki, asandır. Çünki biz daimi gündəlik televizorda, xəbərlərdə həmişə qalibləri izləyirik. Biz görürük ki, professional futbolçudur, arzulayırıq ki, uşağımız da elə olsun, vaxtı ilə özümüz arzulayırıq ki, mən də gedib eləyə bilərəm. Amma biz tam o çətinliyi görsək ki, o proses necə baş verir ki, nə qədər adam cəhd eləyir və gedib ora çıxmır. Yəni rəqəmləri, statistikanı görsəz belə dəli olarsınız. Həm elə bil ki, Almaniyanın hələ futbol liqalarını götürək. Mən həmişə Niagara futbolu və digər idmanı nümunə gətirirəm. Orada nəyisə nümunə kimi gətirmək daha asandır anlayış üçün. Almaniyada o qədər çoxlu liqalar var futbol üçün. Yəni ora gedib yuxarıya çıxmaq üçün neçə minlərlə filtrdən keçməlisiniz və sizdə bütün parametrlər o qədər yüksək olmalıdır. Ola bilər ki, super futbolist olasınız, amma zədələnmə kriteriyavız misal üçün olsun ki, tez-tez zədələnirsiniz. Siz o 3-cü liqadan yuxarı qalxmayacaqsınız, ona görə ki, tez-tez zədələnirsiniz. Yəni kriteriyalar o qədər çoxdur. Və istənilən işdə belədir. Necə olur ki, Vuqar gəldi, öz şirkətin yarada bildi, o qədər dövrə elədi, o qədər şirkət qoşdu. Yəqin ki, asandır. Ya da baxırıq McDonald's-a, real bir dənə də case istədiyim. İnsanlar baxırdı McDonald's-a, deyirdi ki, nə var ya McDonald's eləməyə? Bu, məsəl üçün, Rusiyyada onun analogunu yaratdılar bu sanksiyalar zamanı. Baxırıq ki, McDonald's-da nə var ya, bir dənə binadır, hamını menyudur, hazırlayırsan, eləyirsən. Əslində onun arxasında o qədər çətin proses var ki, o qədər konveyer sistemi var ki, hansı ki, McDonald's-dan qabaq ancaq Ford eləyə bilmişdi onu və bütün dünya o konveyeri yavaş-yavaş başladı istifadə eləməyə. McDonald's da eyni şey elədi ki, sürətli çatdırılma, yəni variant yoxdur ki, 2 saniyə ora, 2 saniyə bura, bütün prosesləri avtomatlaşdırdı. Qıraqdan asan göstərənə bilər. Amma arxada o qədər çətin proseslər var ki, onları oturub araşdırma, hardasa tətbiq eləmək çox çətindir. Bir dənə də vacib məqam. 90% adam, bəlkə ondan da artıq adam çox vaxtı düşünür, yəni nəyi qəbul edir doğru kimi ki, yanında iki insanlar nə fikirləşirsə, fikirləşir ki, bu doğrudur. Mən bir ara deməli bir Çin şirkətində çalışırdım, adı Huawei idi. Onlar onda təzə hələ daxil olurdular mobil telefonlar bazarına. Telekommunikasiyada sırf antenalarda və s. artıq yetərincə liderdə idilər. Amma mobil telefonları təzə başladılar buraxmağa. Və məndə də həmən Huawei telefon var idi. Həmən anda yadımdadır, ya BlackBerry idi, ya iPhone-lar idi, ya hansı telefonlar idi. Deməli, mən deyəndə ki, birazdan Huawei nömrə 1 olacaq satış üzrə. Hamı mənə gülürdü ki, nə danışırsan, Huawei heç tanımırıq, bu nə şirkətdir falan. Nəyə görə? Çünki yanındakı insanlar həmişə elə düşünür. Ki, bugün əgər belədirsə, onlar fikirləşir ki, həmişə belə olacaq. Elə deyil.
Əgər biz nəyisə dərindən öyrəniriksə, biz artıq dinamikaya baxırıq ki, nə baş verir proses. Mən birinci touch screen istifadə edəndə telefon, iMate belə bir telefon var idi, bilmirəm yadınızdadır, yadınızda deyil. Onda hamı knopkalı telefon istifadə edirdi. Ümumiyyətlə bazarda demək olar touch screen kimdəsə tapmaq mümkün deyil idi. Və mən o telefonla gəzəndə mənə hamı gülürdü ki, bu nədir, bu televizorla danışır. Bu nə telefondur, gedəcək normal telefon al, balaca bir dənə belə Verto. Yəni deyirdim ki, birazdan hamınız bu telefondan istifadə edəcəksiniz. Deyirlər ki, mümkündür, narahat da onu necə istifadə eləməlidir. Gül kimi knopka bax, necə tez çap eləyirəm. Nəyə görə? Çünki yanındakı insanlar hamı belə düşünür deyə siz də elə düşünürsünüz. Və siz gündəlik proseslərinizə baxsaz, görəcəksiniz ki, nə qədər proseslər var ki, onları daha yaxşılaşdırmaq olar, daha optimal eləmək olar. Amma bu sualı siz heç vaxt özünüzə vermirsiniz. Siz yolu keçirsiniz, işıqfora baxırsınız. Yaşıl, qırmızı, sarı. Amma sual vermirsiniz özünüzə ki, bu məntiqlidir ümumiyyətlə. Maşının olmayanda yolu keçmək lazımdır, yoxsa keçmək lazımdır. Avropanın bir neçə ölkələri var ki, orada maşın yoxdursa, qırmızıdır, dayanır. Ölkələr var ki, görür, maşın yoxdur, keçir. Və bu sistem mükəmməldirmi, yoxsa bunu yaxşılaşdırmaq olar? Yəni, gələcəkdə bu sistem necə olacaq? Bu sistemi yaxşılaşdırmaq üçün mən nəsə edib bunu biznesə çevirə bilərəm, çevirə bilmərəm? Belə suallar heç kim vermir. Belə bir eksperiment, belə eksperimentlər bir çoxunuz yəqin görmüsünüz. Liftdir, bax bu xanım liftə girib düz dayanıb, qapı istiqamətində. Yanında olan insanlar hamısı aktyordur. Onlar bilə-bilə gəlib əks tərəfə durub baxırlar. Xanım başa düşmür ki, bunlar niyə o tərəfə baxır? Və sonra baxmayaraq ki, heç nə başa düşmür, bir neçə mərtəbədən sonra o da dönür. Yəni növbəti mərtəbədə bir dənə də aktyor girir, o da səhv tərəfə baxır. Əvvəl-axırı bu başa düşür ki, yəqin mən nəsə səhv eləyirəm. Baxmayaraq ki, başa düşmür proses nədir, dönüb baxır o birisi tərəfə. Və belə eksperimentlər çoxdur. Biz görürük ki, kimsə nəsə edirsə, ya hansısa istiqamətdə gedirsə, hansısa restoranda çox adam varsa, yəqin yaxşıdır, gedir, ora otururuq. Yəni, belə məntiqli bir əsas olmadan onu edirik. Ya da belə bir yaxşı eksperiment var, meymunlardan, bilmirəm, eşitmisiniz, onu eşitməmisiniz. Deməli, 4 dənə meymunu salırlar kletkaya, ortalıqda banan var. Meymunlar gələn kimi banana cummaq istəyən kimi bunları susuna vururlar, bunlar qayıdırlar öz yerlərinə. Artıq bilirlər ki, bu banana toxunmaq olmaz, güclü soyuq suna vuracaqlar bunların üstünə. Sonra bir dənə meymunu çıxardırlar, təzə meymun gətirirlər. Təzə meymun da xəbəri yoxdur, gəlib bananı götürmək istəyən kimi o birisilər o üstünə qışqırır ki, qışqırma, nəsə olacaq. Bu da başa düşmür heç nə olacaq, götürmür bananı. Sonra o birisi meymunu çıxardırlar, hansı ki xəbəri var idi eksperimentdən, təzə bir dənə də meymun çıxardırlar. Bu götürmək istəyəndə bananı yenə üçüncüsü bilmir ha nə məsələdir. Görür o birisilər qışqırır, bu da qışqırır ki, əl vurma banana. Yavaş-yavaş bütün meymunları çıxardırlar. Axırda kletkada xəbəri olan nə məsələdir yoxdur. Amma heç biri əl vurmur banana. Yəni bizim məqsədimiz odur ki, əgər biz istəyirik ki, effektiv olaq, o meymun olmayaq. Yəni meymun olmayın. Belə deyim. Həmişə sual verin ki, niyə görə olmaz? Bəlkə olar, bəlkə kimsə səhv başa düşür. Əgər bu kritik düşüncə sizdə olsa, siz işinizə artıq başqa cür yanaşacaqsınız. Başlayacaqsınız ki, bəlkə bunu daha effektiv eləmək olar. Amma o korporativ müddət keçmir. Bir müddətdən sonra sən demagog adlandırırsan və o niyə sualın veriləndə kütləyə qarşı çıxırsan deyə, o əksinə effekt verir. Arada verir, arada vermir. Bax, məni də elə tanıyıblar, hətta mənə belə deyim də məktəbdə vaxtında demagog adlandırırdılar. Yəni bu normal prosesdir. O vaxtacan deyəcəklər ki, siz nəyəsə nail olmadınız. Bir dəfə deyəcəklər, ikinci dəfə, sonra düzgün adam deyəcək ki, nə yaxşı ideya verir. Hamı görəcək ki, filankəs müəllim dedi ki, çox gözəl ideyadır. Ondan sonra siz desəz ki, baş üstə durmaq lazımdır, sizə qulaq asacaqlar. Yəni avtoritet. Bir şey var ki, meymun qafəsə daxilə banan götürmür. Bütün meymunlar onu döyür. Orada belə bir səhnə də var. Ola bilər. Yəni əsas orada ideyadır, hansı ki mən sizə deyirəm ki, bizim bir çox elədiyimiz addımlar o artıq belə adlanıb deyə. Amma reform olması üçün, nəsə dəyişiklik olması üçün, şirkətin qabağa getməsi üçün mütləq ideyalar, yeni yanaşma lazımdır və bunun olması üçün artıq düşüncə tərzi kritik düşüncə tərzidir. Mən müasir təhsil sistemin qarşısındayım. Çünki indi məktəbdə, universitetlərdə keçilən fənlərin bir çoxu hesab edirəm ki, yəni yanlış şeylər keçirilir. Çünki internetdə artıq məlumat var ki, gələcəkdə hansı biliklər bizə lazımdır. Hansı bacarıqlar bizə lazımdır və həmən bacarıqların arasında kritik düşüncə də var. Yəni başqa siyahıda məqamlar var ki, hansı ki siz fikir versəz və o istiqamətləri inkişaf elətdirsəz, görəcəksiniz ki, işinizdə effektivdir. Bəlkə siz yanlış adama deyirsiniz öz ideyanızı, bəlkə ideyanız pisdir. Yəni əgər ideya yaxşıdırsa, onu əsaslandıra bilirsinizsə, nümunə gətirə bilirsinizsə, qabağa apara bilirsinizsə, bir dəfə deyəcəklər, iki dəfə deyəcəklər, sonra siz nəsə deyəndə, səhv deyəndə də sizi qəbul edəcəklər ki, 3 dəfə düz deyib, yəqin indi də düz deyir. Ola bilər ki, səhv olacaq, amma artıq etibar edəcəklər. Yəni bugünkü Vüqar nə isə deyəndə, onun sözünü daha ciddiyə alırlar, nəinki 15 il qabaq Vüqar deyəndə.
Yəni və bu normal prosesdir. Yəni mühit gedir ki, onlar bilirlər ki, bu insanın sözünə qulaq asmaq olar yoxsa yox və bu yol asan deyil. Heç kim demir ki, asandır. Amma artıq siz sübut edəndə gedəcəksiniz qabağa. Okay? Deməli, hansı skillslərə hələ gəldik? Bu bacarıqlara da belə yumuşaq bacarıqlar deyirlər, hansınasa bilmirəm necə tərcümə, hard skills deyirlər. Bax, bu bacarıqlar mütləq mən hesab edirəm ki, öyrənilməlidir və sizin həm həyatınızda, həm də ki, işinizdə çox vacib rolu olacaq. Bax, birinci burada göstərilib communication skills. Nəyə görə bunu göstərmişik? Çünki biz ünsiyyətdə kommunikasiya ilə oluruq. Yəni belə deyək, biz birimizə siqnallar ötürürük və bu siqnalları biz nə qədər yaxşı, keyfiyyətli ötürsək, o qədər kommunikasiyamız nə qədər yaxşı olsa, o qədər nailiyyətimiz çox olacaq. Çünki gördüyümüz işlər vacib məsələlər. Gəlmisiniz, misal üçün maaş danışırsınız ki, maaş artmalıdır, intervyuya gəlirsiniz, ya hansısa müştəri ilə görüşürsünüz. Sizin nə qədər communication skills nə qədər yüksək olsa, uğurlu həyatda olmağınız ehtimalı daha çoxdur. Yəni ən vacib skillslərdən biridir. Project planning, project management. Mən hesab edirəm ki, istənilən adam heç fərqi yoxdur nə ilə məşğul olur. Əgər bu bacarıqları bilsə, daha effektiv olar. Həyatda belə, misal üçün xanımlar da nəsə yemək bişirmək istəyirlər. Əgər onlar project management-i bilsə, onlar daha effektiv eləyəcəklər və daha dadlı yemək hazırlayacaqlar. Adi nümunə gətirim də. Misal üçün suallar verirəm bəzi auditoriyada ki, project management bilirsiniz nədir? Görürəm ki, çox adam heç əlini qaldırmır. Halbuki bu ən vacib məsələlərdən biridir. Kim bilir project management nədir? Hansısa bir layihəni götürmək. 2 nəfər qaldırdı əlini. Mikrofonumuz var yoxsa yoxdur? Gəlin mən ötürüm, yoxsa var? Hazırlaşın, tespitdən fikirləşin. Nə deməlisiniz? Okay. Deyə bilərsiniz project management nədir? Ya project ümumiyyətlə layihə nədir? Project. Mən özüm təqdim edim ki, mən ICT-yə layihə meneceri olacağam. Okay, əla. Buyurun. Ona görə yəni mənim sahəmdir. Yox, bizə deyə bilərsiniz ki, biz də eşidək project nədir ümumiyyətlə? Layihənin bir başlanğıc və bir sonu olur və layihənin məşqəsindən... Mikrofon demək. Mikrofon fərq olmadı? Yox, oldu. Layihənin bir başlanğıc və bir sonu olur. Bu layihə digər tapşırıqlarla bununla fərqlənir. Mən layihənin idarəolunması ilə məşğul oluram. Layihənin əvvəldən sonuna kimi idarə etməyə çalışıram. Okay, çox sağ olun. Deməli, layihə nə deməkdir? Bir var, çox vaxt 2 hissəyə bölünür. Deyirlər, operation var, project var. Project odur ki, biz müəyyən müddət ərzində nəticədə nəsə bir xidmət ya və məhsul alırıq, hansı ki, bundan qabaq yox idi və o görülə bilən, ölçülə bilən bir şeydir. Bir də var ki, gündə təkrarlanan proseslərdə iştirak edirik. Misal üçün, əgər biz hər hansı bir zavod tikiriksə, onu layihə adlandıra bilərik. Çünki o zavod yox idi. Biz onu tikdik və onu tikmək üçün nə lazımdırsa, insan resursları, pul, vaxt, lazım olan materiallar, onu hamısını hesablayırıq, vaxtında təhvil veririk. Sonra həmən zavodda başlayırlar çörək bişirməyə və gündə çörək bişirirlər, eyni çörəyi. Deməli, bu artıq olur, operation, bu artıq layihə deyil, təkrarlanan prosesdir. Əgər yeni bir nəsə orada çörək növü bişirmək lazımdırsa, komanda cəlb olunursa, o təzədən olur layihə. Evdə nəsə bişirmək istəyirsinizsə, əgər siz project management-i bilirsiniz, onu daha effektiv eləyəcəksiniz. Biləcəksiniz ki, işə başlanmamışdan qabaq ideya var. İdeyadan sonra başlayırsınız onu project planning eləməyə ki, lazım olan hər şey bizdə var, vaxtımız var, işləyən yerimiz var, yoxsa yoxdur. Sonra başlayırsınız onu icra eləməyə, nəzarət edirsiniz ki, düzgün hər şey plan üzrə gedir, ya nəyisə dəyişmək lazımdır. Axırda da nəticə çıxardırsınız ki, yaxşı alındı, pis alındı, niyə alındı və s. Yəni istənilən sahədə project management vacibdir. Satış bacarığı. Biz daimi özümüzü satırıq. Biz əgər kiminləsə təmasdayıq, özümüzü yaxşı göstərmək istəyirik, intervyuya gəlirik, özümüzü kandidat kimi yaxşı göstərmək istəyirik. Əgər belə özümüzə həyat yoldaşı axtarırıqsa, orada belə özümüzü satırıq, göstəririk yaxşı tərəfdən ki, maksimum yaxşı təsirat bağışlayaq. Ona görə bu bacarıq da hesab edirəm ki, aslı deyil. Yəni siz nə ilə məşğulsunuz? Siz özünüzü satmağı bacarmalısınız. Bizim şirkətdə mən daimi əməkdaşlara deyirəm ki, siz nəsə eləmisiniz, qrupa yazmamısınız. Yazın, qoy hamı bilsin ki, siz o işi görmüsünüz. Üstünə də 10 dənə də qoyun üstünə ki, biraz da effektiv olsun. Nəyə görə? Çünki siz super əməkdaş ola bilərsiniz. Çox belə güclü iş görə bilərsiniz, amma əgər onu sata bilmirsinizsə, yəni onu ola bilər ki, qiymətləndirməsinlər. Ona görə ondan çəkinməyin. Yəni yaxşı belə gözəl formada deyin ki, falan layihəni gördüm, bunu elədi, o əməkdaşlarla bir yerdə, onlar da sağ olsun, onları da satın. Ki, belə deyim də, bu çox vacibdir ki, yəni işi gördünüz, sonra o işi göstərmək bacarığı olmalıdır.
Həyatda da belə. Nəsə eləyirsiniz, gərək özünüzü satmaq bacarığı olsun. O qabaq idi, deyirlər ki, yox, təvəzzökar olmaq lazımdır. Niyə lazımdır təvəzzökar olmaq? Deyirlər ki, kim bunu bacarır, sakit durub utanır. Ki, ay, yaxşıdır, mən niyə deyim ki, mən bunu bacarıram? Yox, əksinə demək lazımdır. Çünki rəqabət çox yüksəkdir. Əgər nəyisə daha yaxşı edə bilirsinizsə, yəni siz bunu göstərməlisiniz, qabağa getməlisiniz, yoxsa sizi görməyəcəklər. Ona görə bu satış bacarığı hamıya məsləhət bilirəm. Risk assessment. Hər birimiz həyatda hər hansı bir səhv addımlar atmışıq. Bəzi addımlar elədir ki, bizim həyatımızı əməlli başlı geriyə atıb. Yəni sizi bilmirəm, məndə elə addımlar olub. Və mən bilirəm ki, əgər mən risk assessment-ı daha dərindən öyrənsəydim, ona daha fikir versəydim, düzgün yanaşmam olsaydı, ola bilər ki, o səhvləri eləməzdim. Məsəl üçün, layihə idarə etmədə də ona aid bir ayrıca paraqraf var ki, risklərin necə yanaşmaq lazımdır. Tövsiyə edirəm ki, hər biriniz, ola bilər ki, kolleqanızdır, xahiş eləyəsiniz ki, sizə təlim keçsin bu sahədə və bu sizə həyatda da kömək edəcək. İstəsəz yaxşı kitab da məsləhət bilə bilərəm. Bilmirəm kim oxuyub, Babilonda ən varlı adam. Tanıyan var o kitabı? Mən məsəl üçün onu oxuyanda fikirləşdim ki, ayda mən filan ildə bunu oxusaydım, mən o səhvi görməzdim. Ona görə bir çox şeyləri ki, biz öz pis təcrübəmiz nəticəsində bilirik, əslində onlar hamısı artıq ədəbiyyatda, filmlərdə, hansısa digər tanınmış insanların intervyularında o bilikləri əldə edib o səhvləri etməmək mümkündür. Decision making. Bizim belə bir fənimiz var idi IZ-də və mən danışanda ki, biz orada nələr keçirik, hamı deyirdi ki, bu nə universitetdir, siz nə maraqlı şeylər keçirsiniz. Yəni biz keçirdik ki, risk bilmirəm Azərbaycanca necə, o pişik də, pumaya oxşayan. Necə olur ki, bəbir dovşanları yeyir, dovşanlar bitmir. Yəni belə şeylər keçirdik. Seyfin necə açmaq olar, neçə kombinasiyası var. Yəni fən bu formada gedirdi ki, məlumat az olan yerdə qərar qəbul etməyi bacarırıq. Çünki biz çox vaxtı nəsə almaq istəyirik, nəsə addım atmaq istəyirik və həmişə oturub fikirləşirik ki, bunu edək, etməyək, onu alaq, almayaq, bura gedim, getməyim və çətinliyimiz nədən ibarətdir ki, yetərli məlumat yoxdur. Biz əvvəlcədən bilsək ki, bu nəyə gətirib çıxardacaq, asan da olar da bilirik ki, nəticədə burada yaxşı olacaq, onu seçərik. Amma məlumatımız azdır. Və bu az məlumat istifadə edərək düzgün nəticə seçmək, o da bir adi elmdir, hansını ki araşdırmaq olar, hansını ki işdə istifadə eləmək olar. Biz onu neftə keçirdik, başlayırdıq bəbirlərdən, bitirirdik araşdırmada ki, məsəl üçün yataqda daha çox qaz var, yoxsa neft var. Müəyyən dataları götürürdük, bütün statistika var idi, bütün tarixçə boyu baxırdıq ki, bu məsəl üçün metan bu formada daha çoxdursa, ehtimal çoxdur ki, bu filandır. Və ona uyğun nəsə planlar qurulurdu və hər sahədə eyni şey var. Siz məsəl üçün sığortadasınız, sizdə öz statistikanız var, data azdır, gəlir kimsə sığorta eləmək istəyir, siz başlayırsınız nəyisə ölçməyə, data qərar qəbul eləmək lazımdır və siz başlayırsınız ki, onu bilmirəm, bu Prius gəlib bunu eləmək lazımdır icbari sığorta, yoxsa eləmək lazımdır. Bu gəlib filan sığorta istəyir, hə deyə, yox deyə. Yəni hər sahədə bu lazım olacaq, həyatda belə. Ona görə onu da tövsiyə edirəm. Learnability, yəni nəyisə öyrənməyə bacarığı. İndi təzə bir şey başlayaq burada öyrənməyə. Fərz eləyək ki, heç vaxt tenis oynamamışıq, başlayaq burada indi stol üstü tenis oynamağa. Kimsə daha tez öyrənəcək, kimsə daha gec. O demək deyil ki, gec öyrənən daha zəifdir. Ola bilər ki, gec öyrənən o qədər məşq eləyəcək ki, nəticədə tez öyrənəndən daha yaxşı oynayacaq. Amma bu learnability nəyə görə vacibdir? Çünki vaxt limitlidir. Siz nə qədər tez öyrənmə bacarığınız olsa, daha çox öyrənə bilərsiniz, daha effektiv ola bilərsiniz. Daha tez qabağa gedə bilərsiniz. Ona görə bu skills da çox vacibdir. Bir dənə də skills burada çatışmır, onu mən şifahi deyim. Leadership. Bilmirəm, araşdırmısınız bu sahəni, leadership. Yəni liderlik. O da əslində bacarıqdır. İnsanlar var ki, intuitiv onu hiss eləyir, uşaqlıqdan həmişə qabağa özünü verə bilir. İnsanlar var ki, onu öyrənir və bunu öyrənmək mümkündür. Onun da alətləri var, onun da metodologiyası var. Onu da sizə məsləhət bilirəm. Belə bir formula hazırlamışıq. Həmişə çalışıram ki, hər şeyi ölçülə bilən bir şeyə keçirdim. Yəni bu aydın məsələdir ki, riyazi tam dəqiq bir formula deyil, sadəcə bir məlumat xarakterlidir. Bax, burada var sualların verilmə bacarığı. Misal üçün, Einstein həmişə ona deyirdilər ki, Einstein deyirdi ki, mən o qədər ağıllı deyiləm, mən sadəcə düzgün suallar verirəm. Yəni o həmişə oturub fikirləşirdi, sual verirdi və sual verdikcə də onun cavablarını fikirləşirdi. O hesab edir ki, onun uğuru onun sual vermə bacarığındadır. Misal üçün, mən də özümdə onu hiss edirəm ki, sual verirəm ki, bu sondur, yoxsa son deyil, bu belə ola bilər, yoxsa ola bilməz. İkinci biz dediyimiz learning agility-dir. Yəni bunların ikisi bir yerdə çox güclü effekt verir. Əgər düzgün sual verə bilirsə və düzgün öyrənə bilirsinizsə, bu güclü effekt verir.
Aydın düşünmə tərzi ki, siz nəyisə analiz edəndə onu tam doğru analiz edə biləsiniz. Biləsiniz ki, buna təsir edən proseslər nədir, mənfi proseslər nədir, bunu necə yaxşılaşdırmaq olar. Awareness, deməli, az məlumat olan zaman, yəni nəsə düzgün istiqaməti görməyi. Range, deməli, hansısa ideyaları fərqli sahələrdə, hansısa təcrübələri istifadə eləmək və mənfi təsir edən ego. Çox vaxt ego bizə imkan vermir ki, biz özümüzə deyək ki, mən bunu bilmirəm, mən bunu öyrənməliyəm ya da kimdənsə nəyisə öyrənmək. Ona görə ego düşmanda onu aşağı qoymuşuq ki, ego mane olmasın, daima ancaq nəticə haqqında fikirləşəsiniz. Bizim YouTube səhifəmiz, istəsəz QR-la keçid edə bilərsiniz. Bizim şirkət haqqında maraqlı intervyularımız var. Oradan baxa bilərsiniz. Okay. Bu videoda olacaq bu arada. Ona görə subscribe eləyin ki, həmən videonu itirməyəsiniz. Kommentlər yazın, öz fikirlərinizi yazın ki, bugünkü sessiyamız sizin xoşunuza gəldi, yoxsa yox. Çox sağ olun. İndi bilmirəm sizə maraqlı oldu, yoxsa yox. Mən çalışdım ki, belə deyim, qısa zaman ərzində müəyyən öz təcrübəmi sizinlə bölüşüm. Və indi bizim əgər vaxtımız varsa, biz yəqin ki, sual-cavab sessiyası da eləyə bilərik. Əgər sualınız varsa, məmnuniyyətlə nəsə, ya da sual da olmasa, nəsə bir fikir, diskusiya da eləyə bilərik. Mikrofon. Əsasda təzə başlayan startaplar olar. Məsəl üçün, burada startapla məşğul olanlar varsa, onların onlayn ödəniş sistemlərinin inteqrasiyası məsələsi vardır. Bir çoxunun yaşadığı bürokratik problemlər olur. Əsasda bu korporativ olmadıqları üçün güvənlikləridir. Ödəniş sistemlərini inteqrasiya eləmək üçün güvənlik məcburidir. Orada vergi ödəyici məsələ olmalıdır. O vaxt yığımla mən bir neçə proyekti inteqrasiya eləmişəm. Sirapda, indi də elə yığımda. Yoxdur, sizdə də çalışın belə bir alternativ yoxdur. Nə vaxtsa bunun olma ehtimalı və yaxud ümumiyyətlə bunun bürokratik mümkünlüyü belə bir şey vardır. Hər hansısa bir alternativ verilə bilər ki, misal üçün yeni bir layihədir, rəsmi deyil, vergi ödəyicisi deyil, ümumiyyətlə satış edəcək, etməyəcək bəlli deyil, amma onların ödənişi inteqrasiya eləmək mümkündür. Əslində belə bir modellər var xaricdə. Bu bizim tam biznes skopu deyil. Mən hətta belə deyim də, bizim əsas auditoriyamız orta və iri şirkətlərdir. Və çox vaxt təzə şirkətlər bizə gələndə biz çalışırıq onları qoşmayaq. Ya da qoşanda inteqrasiya haqqı götürürük. Çünki biz resurs vaxt sərf eləyirik ona. Sonra o şirkət uğurlu olmayanda bizim artım tempinə təsir edir. Yəni, ona görə biz çalışırıq ki, amma şirkətlər var bazarda, hansı ki, belə xidmətləri artıq böyüyünə olan şirkətlərə göstərir. Və beynəlxalq bazarda elə bir praktika var ki, Open API. Girirsən, məsəl üçün Stripe-da qeydiyyatdan keçirirsən, onların API-ləri var, oraya qoşulursan. Və biz çalışmışıq ki, məsəl üçün öz texniki sənədlərimizi, API-larımızı Stripe-ın yazılış tərzinə uyğunlaşdıraq. Ki, məsəl üçün, əgər sizə məşq üçün lazımdırsa ki, baxasınız necədir, siz girib oradan hamısını test eləyirsiniz, arxayın olursunuz ki, işləkdir, sonra artıq real ödəniş sisteminə qoşula bilirsiniz. Digər variant, onsuz da siz böyün açmadan fəaliyyət göstərə bilməyəcəksiniz. Yəni, bizim ölkədə bu mümkün deyil. Ona görə istənilən halda, bu da belə deyim, müəyyən risklərin biridir ki, siz bu işləri görməlisiniz, sabah nəsə səhv gedə bilər. Biz də bunu anlayırıq, ona görə çalışırıq qoşmayaq. Siz isə bunu anlamalısınız və bilməlisiniz ki, bu istiqamətdə gedəsiniz, yoxsa gedməyəsiniz. Bu barədə də istəyirsiniz qısa deyim. Əgər mən sadəcə bilmədim ki, auditoriyada bu sahəyə marağı olan var. Çox vaxtı startaplar niyə görə fail eləyir? Mən misal üçün vaxtı ilə gəlib görmüşəm bizim startapları. Yəni, deməsəm də bir çoxlarına bilirdim ki, onlar hamısı fail eləyəcək. Çünki onların bilikləri azdır. İdeyaları bir çoxsunun çox gözəldir. Gəlir ki, əla ideyam var və bir başqa layihə idarə etmədə xanım yəqin bilər, bir başqa ideyadan keçirlər execution'a. Onun ortasında böyük bir dənə planning var. Hələ planningdən qabaq, hələ onun yaxşı ilkin belə project charter'ı var, draftı ki, yazırsan, baxırsan ki, nə qədər resurs lazımdır, buna vaxt lazımdır. Yəni, bunu hamısını ölçmək, bunu büdcələmək, baxmaq nə qədər vaxta, yaxşı ssenari, orta ssenari, pis ssenari, nə qədər pul xərcləyəcəm ayda, nə qədər pul gələcək. Yəni, bu bilikləri bilmədən birbaşa biznesə keçmək düzgün deyil. Və mən görürəm ki, bizim ölkədə bir çox biznes gözəl ideyadır, iqruşka kimi baxırlar, gəlirlər, onların nazı ilə də oynayırlar, hansı ki, mən hesab edirəm ki, səhvdir, olmaz. Yəni, əvvəlcədən, çünki o adamların da vaxtı gedir. Onların mentorlarının da vaxtı gedir. Pulda sərf olunur. Nəticədə də heç nə çıxmır. Ona görə ondansa əgər kimsə nəyisə bacarmayacaqsa, mən neçə nəfər gəlib məsləhətə, mən acı həqiqəti olaraq demişəm, görürəm ki, pis qəbul ediblər. Gəlirlər, bəlkə də ardısı küsüblər ürəklərində məndən. Amma mən onu istəkdən demişəm ki, adam yəni ən azı araşdırsın, bilsin. Mən görürəm ki, fail ehtimalı yüksəkdir, deyirəm fail olacaq. İnsan onu eşitmək istəmir. İstəyir ki, eşitsin ki, mən onu deyim ki, yox, əla olacaq, gedilə.
görürəm ki, bilik çatışmır. Ona görə yəni burada ödəniş hissəsi risklərin kiçik hissəsidir. Daha çox böyük risklər odur ki, vaxt sərf edirsiniz. Vaxtında bazara çıxa bilmirsiniz, pulunuz çatışmır, resursunuz çatışmır, bilikliyiniz çatışmır, hər şeyi nəzərə almamısınız. Bu risklər daha yüksəkdir. Başqa sual? Bir dənə sualım var. Buyurun. Amma mümkündürsə çox qısa bizə cavab verin. Mən hesab edirəm ki, Azərbaycanda hər bir sənətkar bir qəhrəmandır. Çünki bizim bu mühitdə biraz biznes aparmaq çətindir. Əgər mümkündürsə bizim çox qısa, yəni biz yəni düşünürəm ki, aramızda əməkdaşlar var ki, öz biznesini fikirləşir. Başlamadan əvvəl siz biraz risklər planlamaq və hansı təhlükələr var ki, biz onlara rastlaşa bilərik, məsələn, bürokratik hansı əngəllərimizi aşmalıyıq ki, o biznes uğurlansın? Cavabımda həm pozitiv olacaq, həm negativ olacaq. Pozitiv odur ki, siz müəyyən bir həddə çatmayana qədər sizə heç kim fikir vermir. Ola bilər ki, uğur qazanasınız, normal geçsin biznes. Ola bilər ki, alınmasın. Yəni nə müsbət, nə mənfi nəticə heç kim fikir vermir. Yəni bürokratiya sizi görmür müəyyən həddə qədər. Yəni ola bilər ki, nəsə layihə buraxmısınız, ola bilər ki, heç qanunvericiliyə uyğun eləmirsiniz, vergi hesabatlarını düzgün eləmirsiniz, hansısa başqa tələb olunan məsələlərə riayət eləmirsiniz, amma onu heç kim görmür. Çünki balaca şirkətsiniz, vergi sizi gəlib yoxlamayacaq, hesabata baxmayacaq. Hələ siz dövriyyəniz olsa belə hesabat göndərsəz ki, dövriyyəmiz yoxdur, ona belə fikir verən olmayacaq. Çünki yəni ona görə yəni bundan istifadə edərək başlanğıc eləmək çox asandır. Yəni ola bilər ki, bunu etmək üçün hardansa icazə lazımdırsa, o icazə almadan başlaya bilərsiniz ki, bəlkə heç lazımdır, bəlkə heç alınmayacaq, ona vaxt sərf eləməyə dəyməz. Biz də özümüzü əslində qəhrəman hesab edirik. Hətta bizim arxetipimiz var. Marketinqdə adətən hər bir şirkət özünə bir profil yaradır. Yəni özün əməkdaşlara tanış eləmək üçün ki, bizim şirkətimiz hansı formadadır, biz özümüzü hero adlandırırıq. Nəyə görə? Çünki əgər haradasa nəsə bir problem var, digər təşkilat bunu edə bilmirsə, ya da bu nəsə mümkünsüz görsənirsə, biz onu edirik. Və bugünə qədər bizim əsas adımlarımız çox vaxtı hero kimi görsənir. Hələ Google Pay, Apple Pay deyə bilərəm. 3 ildir siz online Apple Pay, Google Pay nə ödəyirsinizsə bizik. 3 ildən sonra ancaq indi hansısa banklar onu başlayıb buraxmağa və onun daxilində də bir çox funksiyonalı elə tam sazlamayıblar. Müəyyən problemlərlə rastlaşacaqlar, hansını ki biz çoxdan sazlamışıq və belə nümunələrimiz çoxdur. Ona görə əgər siz belə deyim də riskə hazırsınızsa, çünki doğrudan bizim ölkədə biznes qurmaq çox çətindir. Amma qabaq ondan da çətin idi. Yəni yaxşı xəbər odur ki, pozitiv dinamika var. Mən 2007-ci ildə birinci şirkətimi yaradanda 3 aydan bir gəlirdim vergiyə, bir 40-100 nəfərlik növbədə dururdum ki, hesabatımı ora verim. Yəni bir günüm gedirdi ancaq vergi hesabatına. Sonra gedirdim ayrıca DSMF-yə, pensiya fonu, ora hesabat verirdim. Orada yarım günüm gedirdi. Sonra gedirdim statistika idarəsinə, ora hesabat verirdim. Yəni pulum yox idi ki, kimisə cəlb eləyim bu işə. Yəni vaxtımın yarısı ona gedirdi. İndi belə problemlər yoxdur, hamısını onlayn eləmək olar və belə nümunələr çoxdur. Ona görə demək ki, hər şey lap pislik yox. Yəni sırf biznesə başlamaq baxımından bizdə rahatdır. Onlayn şirkət açmaq olar tez, müəyyən təcrübələr var, outsourcing şirkətləri var, bəzi xırda şirkətlər var ki, onlara heç fikir vermirlər. Ona görə cəhd eləmək rahat olar. Sonrası artıq təcrübə tələb edir. Ona görə bu leksiyanın da elə məqsədi ondadır ki, yəni nə isə ediriksə maksimal hazırlıqlı eləyək ki, riskləri azaldaq. Fail riskini.